Salam, hər vaxtınız xeyir, dəyərli müştərilərimiz. 50 kvadrat zal olan bir mənzilimizlə sizi tanış edəcəm. 3 otaqlı, ikinci mərtəbədə 83 kvadrat metr 104 min manat. Qonaq otağımız, dəyərli müştərilərimiz, qəşəng səliqəli evimiz təmir olunub. Marketin, Qurtuluş Market, Araz Market, Oba Market, Şok Market tam evimizin ətrafındadır. 50 metrəliyində. Hamısı saydığım marketlər, dəyərli müştərilər. Məktəblə bağçanın ara məsafəsi maksimum 100 metr. Yataq otağımız mənzilimizin girişi, girən kimi solda burada paltar şkaf üçün yer, sanitar qovşaqlarımız ayrı-ayrı. Bu bir sanitar qovşağımızdır. Mənzilimiz yeni təmirdən çıxıb, dəyərli müştərilərimiz. Çıxarışımız var. Çıxarış hal-hazırda əlimizdədir. Qurtuluş yaşayış kompleksində yerləşir. İndi isə keçirik. Yataq otağının, dəyərli müştərilər, biri budur. O biri isə qonaq otağından idi. 6 mərtəbəli binanın İkinci mərtəbəsində 3 otaqlı, bu bir yataq otağımızdır. Mənzildə təmirdən sonra yaşayış olmayıb. Mənzilimizin suyu, işığı, mərkəzləşmiş sistemi, sənədləri tam qaydasındadır. Çıxarışımız var. Çıxarışımız hal-hazırda əlimizdədir. Bir yataq otağımız, ikinci yataq otağımız, bu ikinci yataq otağımızdır. İndi isə keçirik. Mətbəximiz, maşallah olsun, mətbəximiz mebel yığılıb. Dəyərli müştərilərimiz, Masazırda, Qurtuluş Yaşayış Kompleksində, şəhərcinin tam mərkəzində, 6 mərtəbəli binanın ikinci mərtəbəsində 3 otaqlı 83 kvadrat metr, start qiymətimiz 104 min manat. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.